Vərəm Əliyinə koalisi üzvləri bu dəfə Masallı rayonuna səfər ediblər. Koalisi üzvləri əvvəlcə rayonun Ağciyər Xəstəlikləri Xəstəxanasına baş çəkərək, burada müalicə alan xəstələrin ümumi vəziyyətlə tanış olub, onlara sovqat paylayıblar. Daha sonra koalisi üzvləri Masallı şəhər Gənclər Mərkəzində rayon üzrə hakimiyyəti nümayəndələrinin tip, təhsil, media işçiləri və tələbələrin iştirakı ilə Vərəmlə bağlı maarifləndirici elmi praktik konfrans keçiriblər. Tədbiri giriş sözü ilə açan Masallı rayon icra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Nigar Kərimova qonaqları salamlayaraq QHT koalisiyası üzvlərinin vacib missiyasının alqışlandığını və gərəkli məsələnin həlli üçün hamının həmrəy olmasının vacibliyini bildirib. O qeyd edib ki, tədbirin əsas təşkilatçısı olan Sağlamlığa Xidmət İctimai Birliklə uzun müddətdir əməkdaşlıq aparılır. Koalisiyanın effektiv fəaliyyəti göz qabağındadır. Çıxış edən Masallı rayon Mərkəzi Xəstəxanasının baş həkimi Cəlil Nəzərov koalisiya üzvlərinə layihənin icrasında uğurlar arzulayıb. Sağlamlığa Xidmət İctimai Birliyinin sədri müavini Pərvanə Vəliyeva tədbirin məqsədi və koalisiyanın vərəmlə mübarizə tədbirləri haqqında təqdimatla çıxış edib. Qeyd olunub ki, vərəmlə mübarizə koalisiyası bir neçə təşkilatı özündə birləşdirir. Birgə iş sayəsində xeyli işlər görülüb, az əvvəl Xaçmaz Şəmkirə səfər olunub, maarifləndirmə kampaniyaları aparılıb. Koalisiya sədri Elçi Muxtarlı Vərəm xəstəliyi və dünyada bu xəstəliklə bağlı Ümumdünya Səhiyyə Təşkilatının yaydığı ittifaqlar barədə məlumat verib. Azərbaycanın da dərmana davamlı xəstələrin sayına vəziyyətinə görə dünya ölkələri arasında qabaq sıralarda yer aldığını vurğulayıb. Yəni, xəstələnmişsə adam, əgər həkimə getmişsə, o həmin vərəm şübhəni yayacaqdır. Avtobusda, nəqliyyatda, ictimai yerlərdə yayılmağa davam edəcək. Bir il ərzində 10-15 nəfər vərəmə tuta bilər. Vərəm də xəstələnmək bilər, xəstələnmək. Amma müalicə başladıqda, 2 həftə sonra o abasiləşdirmə deyirlər. Yəni, daha yoxsuzluq deyil. Masallı rayon Ağciyər Xəstəlikləri Xəstəxanasının baş həkimi Mir Rəhim Nəbiyev rayonda vərəmlə bağlı hazırki vəziyyət barədə statistik məlumatlara əsaslanan çıxış edib və tədbir iştirakçılarını məlumatlandırıb. Masallı rayon Ağciyər Xəstəlikləri Xəstəxanası 2008-ci ildə tam təmir olunmuş və ən müasir avadanlıqlar da təmin edilmiş. Həmçinin 2015-ci ildə Masallı rayon Ağciyər Xəstəlikləri Xəstəxanasına ekspert aparatı verilmişdir ki, bu aparatın sayəsində 2 saat ərzində vərəm və izanyazı həmçinin komissiyonlar aparatına qarşı davamlıdır. Bu aparatdan təkcə rayonumuzun əhalisi deyil, həmçinin ətraf rayonlarının da əhalisi istifadə edilir. Hal-hazırda rayon Ağciyər Xəstəlikləri Xəstəxanasının laboratoriyasına bu yaxınlarda baktik aparatı və daim enerji ilə təmin etmək üçün generatorluq verilmişdir. Rayon Ağciyər Xəstəlikləri Xəstəxanasında 2018-ci ilin 9 ay ərzində ümumilikdə 59 ilki xəstə aşkarlanmışdır. 2018-ci ilin 9 aşkarlanmış xəstələr içərisində vərəmin ağır formaları olan sinir sisteminin vərəmi və gecikmiş vərəm formaları aşkar edilməmişdir. Onlardan Ağciyər vərəmi 46 nəfər, Ağciyərdən kənar isə 13 nəfər xəstə aşkarlanmışdır. Hal-hazırda ümumilikdə 625 nəfər xəstə dispanser qeyd edilməlidir. Bunlardan 90 nəfər 17 yaşadakı uşaqlardır, 3 nəfəri isə hamilə qadındır. Bu hamilə qadınlardan ikisi hal-hazırda 20 tədqiqə Ağciyər xəstəlikləri üstündə, bir nəfər isə Masallı rayon Ağciyər xəstəlikləri xəstəxanasında müalicə alınır. Qeyd edim ki, rayonumuzda 9 ay ərzində vərəm xəstəliyindən 2 ölüm hadisəsi qeyd alınmışdır. Hal-hazırda rayon Ağciyər xəstəlikləri xəstəxanasında 20 nəfər çox dərmana davamlı xəstə,
6 nəfər isə geniş dərmanlı davamlı xəstələr qeydiyyatlanır. Həkim koordinator Samirə Məmmədova xəstəlik onun yayılma yolları, profilaktikası, müalicəsi haqqında tədbir iştirakçılarına ətraflı informasiyalar verib. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin icmaya əsaslanan sağlamlıq proqramının rəhbəri Mətanət Qaraxanova vərəmlə bağlı stigmanın xəstəliklə mübarizədə maneə yaratdığından və Azərbaycan Qızıl Aypara Cəmiyyəti Beynəlxalq Qızıl Xaç Komitələrinin vərəmlə mübarizə sahəsində gördüyü işlərdən danışıb. Azərbaycanda artıq məlumdur ki, damğalanma birinci yerdədir. Çünki bu, ümumiyyətlə, stereotip yanaşmadır. Stereotip yanaşma o deməkdir ki, elmi cəhətdən sübut olunmamış davranış. Bugün artıq 21-ci əsrdir, ancaq biz hələ də vərəm adı çəkiləndə narahatdır. Və əlbəttə, bugün güc tip işçilərinə düşür. Onlar nə dərəcədə düzgün, hətta davransalar, çünki biz bəzi xoşa gəlməyən halları da görürük, tip işçiləri tərəfindən. Həyat Humanitar Dəstək İctimai Birliyinin koordinatoru, sosioloq Zəminə Səfərova da bildirib ki, biz vərəmə yalnız insanların sosial-iqtisadi həyat şəraitini yaxşılaşdırmaqla qalib gələ bilərik. Vərəm təkcə tibbi deyil, həm də sosial problemdir. Xəstələrin müalicə müddəti ərzində dövlət tərəfindən hər hansı sosial müavinətə təmin olunması yüksək sağalma nəticələrinə nail olmağa təkan verə bilər. İstəyirəm ki, masalındakı həkim heyətinə rəhbərlik bura gəlməmişdən xəstəxanada olduq. Siz inanırsınız xəstələr belə ürəkdən təşəkkürləri bildirirəm. Bu bilirsiniz nə deməkdir? O deməkdir ki, sizdə tibb işçiləri işləyir və canı dildən o xəstələrə ürək yandırır. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin layihə koordinatoru Sona Hacıyeva da vərəmli xəstələrə yönəlik ayrı seçkiliyin aradan qaldırılmasının vacibliyini gündəmə gətirib. Çingiz Ramazanlı çıxışında koordinator olduğu mülki sektorda keçmiş vərəmli məhkumların izlənilməsi və müalicəsi proqramından cəza çəkmə müəssisələrində azadlığa çıxmış xəstələrin dərmanla təminatı, psixoloji dəstəyin göstərilməsi və onların yenidən cəmiyyətə normal insan kimi qaytarılmasından danışıb. Vərəmsiz gələcəyə doğru İctimai Birliyin üzvü Amal Allahverdiyev də vərəmli xəstələrə qarşı münasibətin dəyişməsinin, stigma və stereotiplərin qırılmasının vacibliyindən bəhs edib. Masallı rayon təhsil şöbəsinin əməkdaşı Əyyar Burhanov rayonun təhsil ocaqlarında infeksion xəstəliklə mübarizə mövzusunda keçirilən maarifləndirici tədbirlər barədə məlumat verib. Region gənclərinin könüllərinin bu təbliğat kampaniyalarında aktiv iştirakını diqqətə çatdırıb. Daha sonra vərəmli mübarizə üzrə Avropa Koalisiyasının maliyyə dəstəyi ilə ərsəyə gətirilmiş maarifləndirici sosial bədii film nümayiş olunub. Mərhəmlər, çağır salı olacaq. Mən çox maliyyə yaxşı gedirəm. Hələ ömrümdə bu qədər tüpürməmişdir. Dərmanları iç. Tədbirin sonunda tədbir iştirakçılarına sertifikatlar, maarifləndirici flyerlər, buklet, kitabçalar paylanılır. İlk öncə qeyd etmək istəyirəm ki, keçirilən bu cür tədbirlərin çox böyük əhəmiyyəti vardır. Həm istər əhali arasında maarifləndirməyə və xəstəliyin vaxtında aşkarlanması, vaxtında həkimə müraciət edilməsi üçün bu cür tədbirlər çox böyük əhəmiyyət kəsb edir. Ümumiyyətlə, demək istəyirəm ki, vərəm xəstəsi Respublikamızda və əsasən də Cənub regionunda çox yayılmasının əsas səbəblərindən biri də odur ki, yeniyetmə gənc və oğlanların, qızların vaxtında həkimə müraciət etməməsi, xəstəliyi gizlətməsi xəstəliyin ağırlaşmasına gətirib çıxardır ki, bu da sonradan xəstənin müalicə alması və sağalması çox çətin olur.
Ona görə mən ilk növbədə qeyd etmək istəyirəm ki, təkcə Bakı şəhərində deyil, həmçinin ətraf regionlarda da son illərdə verilmiş xəstəxanamıza və digər xəstəxanalarda çox müasir və yeni tələblərə cavab verən avadanlıqlar vardır ki, bu avadanlıqların sayı nəticəsində də hər bir vərəm xəstəsini qısa müddətdə aşkarlamaq və müalicəyə cəlb olunması üçün çox böyük imkanlar vardır. Ona görə hər kəs vaxtında müraciət eləsə və düzgün müalicə alsa, vərəm tam sağalan xəstəlikdir. Biz təhsil işçisi olaraq məktəblərdə bununla bağlı səhiyyə şöbəsinin əməkdaşları ilə mütəmadi tədbirlər keçiririk. Məktəblərdə hər hansı bir problemlər şagirdlər arasında aşkar olunarsa, orada həm stasionar, həm də ambulator şəraitdə müayinə olunur.